Salam, Muhabir Xəbərlər buraxılışı efirdədir. Studiyada Emma Bayramova işləyir. Davosda iqtisadi forum davam edir. Bugün bir neçə önəmli görüş planlaşdırılıb. Bugün həmçinin dünya liderləri nitqə çıxış edəcəklər. Forumun iştirakçılarına Almanya kansleri və Yaponiyanın baş naziri müraciət edəcəklər. Avrasiya yeni kontekstində belə başlıqlı məruzə ilə Mamuka Baxdadzada çıxış etdi və ölkənin investisiya potensialı və həyata keçirilən islahatlar haqqında danışdı. Əsas aksent Gürcüstanın müxtəlif dünya reytinglərində pozisiyasının necə yaxşılaşdırılmasına edildi. Gürcüstanın baş naziri liberal vergi sistemi və ölkənin potensial investorlara etdiyi təkliflər haqqında danışdı. Gürcüstanda investisiya qoyan şirkətlərə ölkə konkret vergi güzəştlərini təklif edir. Nitqlə çıxışa qədər isə başnazir investorlarla iki tərəfli görüşlər keçirdi. Bugün məlum oldu ki, iri Çin şirkətlərindən biri Gürcüstanda süni intellektin inkişafı perspektivlərini müzakirə edir. Vizasız gediş-gəliş üçün Avropa İttifaqı tərəfindən bir təhlükə yoxdur. Bu mövzu ilə bağlı bəyanatlar Salome Zurabişvili'nin Brüsseldə səfərdə olduğu zaman verildi. Gürcüstan prezidenti Avropa ölkələrinə azad gediş-gəliş Gürcüstan iqtidarının bu rejimi qorumaq üçün sərf etdiyi çabalar və planlaşdırılan tədbirlər haqqında Avropa Şurasının prezidenti, Avrokomissiyanın prezidenti və Avrokomissar Dimitris Avramopoulos ilə danışdı. Brüsseldə bəyan edirlər ki, vizasız gediş-gəlişdən 300 mindən artıq Gürcüstan vətəndaşı istifadə edib. Vizasız rejimin müvəqqəti olaraq dayandırılması isə gündəmdə durmur. Yüksək səviyyəli görüşlərdən və Avropa liderlərinin dəstək bəyanatlarından sonra Gürcüstan prezidentinin Brüsselə birinci rəsmi səfəri davam edir. Bugün Gürcüstan prezidenti Avropa İttifaqının ali nümayəndəsi Federica Mogherini ilə görüşəcək və görüşdən sonra mətbuat üçün birgə bəyanatlar veriləcək. Elə bugün NATO-nun baş katibi ilə görüş də planlaşdırılıb. Gürcüstanın baş naziri Davosda aparıcı Alman media vasitəsinin suallarını cavablandırdı. İqtidarımızın strategiyasıdır ki, Gürcüstan regionun biznes, ticarət, maliyyə, logistika, turizm və təhsil mərkəzi olsun, dedi Mamuka Baxdadze Deutsche Welle ilə müsahibə zamanı. Mamuka Baxdadze Gürcüstanın Avropa və Asiyayı qısa marşrutla birləşdirən rolu haqqında danışdı və qeyd etdi ki, ölkəyə investisiya qoymaqla hər gün daha çox ölkələr maraqlanırlar. Avropa İttifaqının Parlament Assambleyası Otxozoriya Datunaşvili siyasını dəstəklədi. Avropa Şurasının Parlament Assambleyası Gürcüstan Parlamenti tərəfindən hazırlanan rezolusiyayı və Gürcüstanın işğal edilmiş ərazilərində insan hüquqlarını kobud şəkildə pozan və həmçinin cinayətlərin üstünü örtməyə çalışan personalara qarşı sanksiyaların qoyulmasını nəzərdə tutan Otxozoriya Datunaşvili siyasının yaradılmasını salamlayır, deyilir Avropa İttifaqı tərəfindən yayılan bəyanatda. Müvafiq təşəbbüsü iclasda Avropa Gürcüstanının lideri David Bakradze təqdim etdi. Gürcüstan Güləş Federasiyasının prezidenti Giga Gigeşidze idman sarayında baş vermiş hadisə ilə bağlı ifadə verdikdən sonra zorakılıq maddəsi ilə gecə saatlarında həbs edilib. Daxili İşlər Nazirliyi tərəfindən yayılan bəyanatda qeyd olunub ki, Giga Gigeşidze idmançı Zurab Datunaşvili fiziki təhqir edib. Gecə saatlarında idmançılar və federasiyanın üzvləri Gigeşidze-nin azad olunması tələbi ilə polis bölməsinin önünə toplaşıblar. Bununla yanaşı dünən Yunan-Roma güləşçiləri Duşetiyə etiraz əlaməti olaraq yığılmayacaqlarını vurğulayıblar. Onlar qeyd ediblər ki, tələbləri qarşılanmayacağı təqdirdə məşqlərdə iştirak etməyəcəklər. Giga Gigeşidze-nin saxlanmasına Zurab Datunaşvili reaksiya verib. Xatırladaq ki, Datunaşvili idman sarayında baş vermiş hadisənin figurantlarından biri olub. Yunan-Roma güləşçisi qeyd edib ki, o Gigeşidze-nin həbs olunmasını deyil, istefasını istəyir. Bu tələb isə dəyişməz olaraq qalır. Datunaşvili Gigeşidze-ni dəstəkləyən idmançılara da cavab verib. Barış və Vətəndaş Birliyi məsələlərində Dövlət Naziri yerli hökumət nümayəndələri ilə birgə Qaraleti kəndinin əhalisi ilə görüşüb. Ketevan Tixilaşvili kənd iclasına çıxış edib. İclasda kənd sakinləri kəndin inkişafı üçün ayrılmış məmləğin hansı istiqamətdə xərclənməsini müzakirə ediblər. Tixilaşvili həmçinin lider Dərzi evinin rəhbərliyi ilə birgə Kveşi kəndində yaşayan çox uşaqlı ailəyə də yardım edib. 5 uşaqlı ailəyə lider Dərzi evinin rəhbərliyi ərzaq və məişət əşyaları verib. Uzlaşma və Vətəndaş Birliyi məsələləri üzrə Dövlət Naziri isə qurum adı dan ailə soyuducu hədiyyə edib. Şəhər icra hakimiyyəti kooperativ ödənişli tikintidən zərər çəkmiş 40 ailə yaşayış mənzilləri verəcək. Bununla bağlı Tbilisi meri Xakaladze şəhər hökumətinin iclasında bəyanat verib. İlk növbədə sosial müdafiəyə ehtiyac duyan ailələrin istəkləri qarşılanacaq. 100 ailə üçün Nutsubidze-də yaşayış binasının tikiləcəyi ilə bağlı məlumat da bugün yayıldı. Dedi, Dihomidə yerləşən torpaq sahələrində binaların tikilməsinə maraq isə olduqca yüksəkdir. Maraqlanan şirkətlər meriyanın rəsmi internet səhifəsində şərtlərlə
tanış ola bilərlər. Kooperativ ödənişli tikintidən zərər çəkmiş vətəndaşların ümumi sayı 300 mini aşır. Ali Ədliyyə Şurasının qeyri-hakim üzvləri Nazican Əzaşvil və Anna Dolidze məhkəmə sistemində işləyən 278 hakimə məktub göndərərək onlara müraciət ediblər. Onlar müraciət edərək hakimləri onlarla birləşməyə və 26 yanvarda hakimlərin 25-ci növbədən kənar konfransında iştirak etməyə səsləyiblər. Bu konfransda Ali Məhkəmə Hakimliyinə namizədlərin siyasi ilə bağlı müzakirələr aparılacaq. Can Əzaşvil və Dolidze qeyd ediblər ki, hakimlərə edilən təzyiqlərə baxmayaraq, onlar hər bir hakimin hüquqlarını qoruyacaqlar. Müraciət edilənlər arasında nə Ali Ədliyyə Şurasının üzvləri, nə də bəhsi keçən üzvlər tərəfindən tərtib olunmuş siyahıdakı hakimlər var. Nazi Canezaşvilinin və Anna Dolidzenin ittihamlarına Ali Ədliyyə Şurası tərəfindən bugün cavab verilməyib. Həyatını itirən 4 yaşlı qızın anası Tbilisi Baş Polis bölməsində saxlanılır. Onun yanına bugün dövlət vəkili də gedib. Onun barəsində hələlik rəsmi ittiham irəli sürülməyib. Hadisə Nadzaladevi rayonunda dünən baş verdi. 4 yaşlı qızın ölüm faktı ilə bağlı artıq istintaq da başladılıb. Az yaşlının anası tutulma ilə bağlı öhdəliklərə əməl etmədiyinə görə həbs edilib. Liviyada həyatını itirən dənizçinin ailə üzvləri şübhəli vəziyyət haqqında söz edirlər və 22 yaşlı dənizçinin gəmidəki digər dənizçilərlə münaqişə zamanı onlar tərəfindən qətlə yetirildiyini ehtimal edirlər. İqtisadiyyat Nazirliyinin Dəniz Nəqliyyat Agentliyinin məlumatına görə bu vaxta qədər istintaq tədbirləri aparılır və cəsəd ailəsinə müvafiq ekspertizanın keçirilməsindən sonra veriləcək. Liviyada itkin düşən 22 yaşlı David Razmadze limanın yaxınlığında ölmüş halda tapdılar. Onun itkin düşdüyü haqda məlumatı isə İqtisadiyyat Nazirliyinin Dəniz Nəqliyyat Agentliyi yanvarın 16-sında aldı. Martın 1-dən ərzaqın etiketlənməsi ilə bağlı yeni regulyasiyalar qüvvəyə minəcək. Yeni qaydaları Milli Ərzaq Agentliyinin nümayəndələri istehsalçılara artıq təqdim etdilər. Avro direktivalar əsasında yaradılan regulyasiyalar əsasən etiketin şrifti böyüdüləcək. Həmçinin istehsalçılar etiketdə ərzaq haqqında daha detallı məlumat verməlidirlər. Məsələn, ingredientlərlə bərabər etiketin üstündə onların həcmi və allergiyaya səbəb olan məhsulların olub-olmadığı da bildirilməlidir. Etiket qaydalarının pozulmasına görə istehsalçı və idxalçıya verilən cərimə 200 lari-dən başlayır. Qızılca epidemiyasının dayandırılması və qrip xəstəliyinin artan göstəricilərinin azaldılması üçün kompleksli tədbirlər həyata keçirilir. Mövzu ilə bağlı Səhiyyə Nazirliyində keçirilən görüşdə müzakirə aparıldı. Qızılcaya qarşı vaksinasiya ilkin sağlıq müəssisələrində fövqəladə rejimdə davam edir. Vaksinasiyadan keçməyən və immuno-infeksiya haqqında məlumatı olmayan vətəndaşlar vaksinasiya üçün müvafiq tibb müəssisələrinə müraciət etməlidirlər. Bu vaxta qədər vaksinasiya 4300-dən artıq vətəndaşa edildi. Yeni protokola əsasən vaksinasiya dövlət tərəfindən tam şəkildə maliyyələşdirilir. Yaxın günlərdə isə ölkəyə qrip virusuna qarşı vaksinaların yeni ehtiyatı gətiriləcək. Trabzon klinikasında Gürcüstan vətəndaşı olan 33 yaşlı adam vəfat etdi. Onun ölüm səbəbi ehtimala görə H1N1 virusudur. Xəstəyi düşməyən yüksək temperatura görə öncə infeksiya xəstəxanasına, sonra isə daha ağırlaşmış vəziyyətdə Batumi referal xəstəxanasına yerləşdirdilər. Oradan isə ailə üzvlərinin istəyi ilə Türkiyə ərazisinə keçirdilər. Acırada həmçinin 48 yaşlı qadın da ehtimala görə H1N1 virusundan öldü. O xəstəxanada reanimasiya şöbəsində idi. Son günlərdə Acırada H1N1 virusundan 6 nəfər həyatını itirib. Təhsil islahatı çərçivəsində 50 pilot məktəbində yeni texnoloji laboratoriyalar fəaliyyətə başlayacaq. Bununla bağlı məlumatı Təhsil, Elm, Mədəniyyət və İdman Naziri verib. Bugün təhsil islahatının təqdimatı çərçivəsində 3-cü panel təşkil olunub. Görüş Texnoparkda baş tutub. Panelin əsas mövzusu məktəblərdə innovasiyalar və texnologiya istiqamətində planlaşmış layihələrdən ibarət idi. Nazirin sözlərinə əsasən, gəzən laboratoriya və streaming dərslər mərhələ-mərhələ bütün məktəblərdə tətbiq olunacaq. Bugün sizə çatdıracaqlarımız bu qədərdir. Sağ olun, sağlıqla qalın.